Salamlayıram hər birinizi. Ümid edirəm ki, yaxşısınız, enerjiləriniz qaydasındadır. Bugün mən istəyirəm ki, biz sizinlə baxaq yazda hansı enerjilər, hansı hadisələr bizi gözləyir. Yaz ayları, yəni yaya qədərki dönəm ərzində hansı əsas vacib nüanslar bizim həyatımızda əhəmiyyət kəsb eləyəcək. Bu haqqda danışmaq istəyirəm sizinlə və qeyd edeyim ki, biz Telegram kanalımızda fərqli psixoloqlardan, mentorlardan alacağınız yüzlərlə manat alacağınız məlumatları tamamilə pulsuz olaraq paylaşıram və hal-hazırda orada mən hər birinizi gözləyirəm. Əgər siz evdən çıxa bilmirsinizsə, əgər dəyişmək istəyirsinizsə, amma hansı yolunu eləyəcəyinizi bilmirsinizsə, daha xoşbəxt olmaq istəyirsinizsə, daha zəngin olmaq istəyirsinizsə, daha rahat yaşamaq istəyirsinizsə, amma bütün bunlar üçün necə başlamaq lazımdır, hardan başlamaq lazımdır, bunu hələ də bunun haqqında tam bir məlumatınız yoxdursa, o zaman bu qrup sizin üçündür. Siz bu qrupda səsləri dinləyəcəksiniz, müəyyən texnikalar var, meditasiyalar var və bütün bunlarla həyatınızı çox qısa bir zamanda dəyişə biləcəksiniz və tamamilə qrupumuz təmənnasız, ödənişsizdir. Önünüzdə 3 kart dəstəsi var. 3 kart dəstəsindən hansı birinin enerjisi sizə daha yaxın gəlirsə, daha uyğun gəlirsə, daha sizə cazibədar gəlirsə, belə deyək, o zaman onu seçin. Və mən başlayıram. Birinci dəstəni seçənlər niyyət edirsiniz özünüzü və həyatınızı və niyyətlərinizi, istəklərinizi və s. hər şeyi və baxaq görək sizin üçün nələr gözləyir. Yaz aylarını niyyət edirəm. Önümüzdəki aylar, yaz aylarında həyatınıza hansı böyük dəyişikliklər olacaq, hansı enerjilər sizinlə olacaq. Yaz aylarına niyyət edirəm. Yaz aylarına niyyət edirəm. Bu arada hələ də tarot öyrənməyənlər varsa, tarotu bilməyənlər varsa, amma öyrənmək istəyirsinizsə, amma bilmək istəyirsə, tarot nədir və s. hər şey haqqında məlumatı yenə Telegram kanalımda var. Qoşula bilərsiniz. Çox maraqlıdır. İlk öncə onu deyim ki, bu dəstə belə başladı. Müəyyən qorxularım var, vaz keçişlərim var. Burada biraz sakitlik var. Burada biraz gizəm var, sir var. Sanki müəyyən bir şeylər var ki, hal-hazırda siz onu görə bilmirsiniz. Niyə önünüzü görə bilmirsiniz? Niyə görə bilmirsiniz? Bunu ətraflı izah edeyim. Baxın, kartda görürsünüz. Bir şey baxır, bircə dəqiqə. İşıqlanmanı düzəltdim. Bir şey baxır, burada baxın, görürsünüz, suya baxır, özünü pələng kimi görür və burada ay kartı və burada da bir cadugar var. Nə deməkdir kartın mənası? Gördükləriniz, hesab elədikləriniz yanlış yansımalardır. Və önünüzü kəsir bu qorxularınız, narahatlıqlarınız, bu düşüncələriniz sizi geriyə aparır, sizi yüklüyür, belə deyərlər. Baxın, hal-hazırda həyatınızda ətrafınıza fikir verin. Pul, sevgi, sağlamlıq və s. mövzularda. Yaşadığınız hadisələrin hamısı sizin şuur altınızdakı hansı proqramlar varsa, hansı senarilər varsa onun yansımasıdır. Qeyri-adi heç nə yoxdur. Hamısını siz özünüz yaradırsınız. Yəni hamısı sizin özünüzün daxili səsinizin məhsuludur. Bütün həyatınız, sevgidən tutmuş sağlamlığınıza qədər. Və burada deyir ki, sənin hal-hazırda şuur altında elə qorxu və narahatlıqların var. Elə gələcəklə bağlı belə deyək, tam olaraq əmin olmadığın durumlar var ki, buna görə önünü görə bilmirsən. Buna görə bir addım daha qabağa gedə bilmirsən. Hər şey önünü kəsib, hər şey sənin üçün çox çətindir. Və hətta ola bilsin ki, həyat yoldaşınızla və ya sevdiyiniz insanla hal-hazırda küslüsünüz və ya siz özünüz bəylər bu aralar özünüzü çox incimiş hiss edirsiniz. Sanki İstəmirsiniz heç nə, bəlkə kimisə maraqlı da gəlmir nələrsə, bəlkə kimi sizə çəkici də gəlmir artıq əvvəl sizə maraqlı olan şeylər. Və onu da qeyd edeyim ki, burada çox maraqlı bir şəkildə üzləşmələriniz olacaq. Biriləri, bir keçmişinizdən kimlərsə gün üzünə gələ bilər ki, sizə
hər hansı bir yardım eləmək istəyə bilərlər və yaxud da burada belə bir durum var əzizlərim. Sizin üzləşməniz olacaq. Sizin vaz keçdiyinizmi deyim, buraxdığınızmı deyim, keçmişinizdə qalanmı deyim, hətta düşmənlərinizmi deyim. Bunlarla bir üzləşməniz olacaq, bir hesablaşmanız olacaq. Keçmişlə bir danış, üzləş, gör orada nə var deyir kartlar. Ola bilər ki, rəqabətli bir durumdasınız. Hal-hazırda işinizdə böyük bir rəqabət gedir. Onlarla bir üzləşəcəksiniz, bir yönünüzü təyin edəcəksiniz. Ola bilər bir insanla küsülüsüz. Həmin insandan sizə bir təklif gələcək. Ola bilər ki, bir yeri tərk eləmişsiniz artıq, amma orada hələ də sizin söhbətiniz gedir. Yəni burada biraz dediyim kimi qaranlıq var, biraz rəqabət var, biraz bəzi şeylərdir açığa çıxmalı, bəzi şeylər danışılmalıdır, bəzi yönlər dəyişilməlidir. Bunlar gözlənilir və yuxu rejiminizdə biraz fikir verin. Xüsusilə yaz aylarında deyirsən, hər şeyə görə boşuna qorxu yaşayırsan. Və ola bilər hal-hazırda da beləsiz bu arada. Qorxu içərisindəsən. Nə olacaq? Necə olacaq? Mən bu yolu təyin edə biləcəm, düz gedəcəmmi? Bu işimi həll edə biləcəmmi? Buradan mənə xəbər gələcəkmi? Bütün günü belə bir qorxular içərisindəsiniz. Xəyal aləmində yaşayırsınız. Duyğusal olaraq çox belə dalğalanmadasınız. Normaldır. Niyə görə normaldır? Çünki hal-hazırda elə bir ayda ki, mart ayı astroloji olaraq da çox belə ağır, əslində biraz insan silkələyən bir aydır və burada deyir ki, xüsusilə xərçəng əyri balıq enerjilərini daha artıq alıram buradan enerjisini. Deyir ki, o qədər fikirlərin qarışacaq ki, kim doğrudur, kim yanlışdır, kim sevilməlidir, kimi sevməliyim, kimdən ayrılmalıyım. Bu səni o qədər yoracaq ki, özünü o qədər yorğun hiss edəcəksən ki, bu baxımdan sadəcə fikirləşəcəksən. Bəlkə keçmişə qayıdım, bəlkə orada uşaqlığıma qayıdım, bəlkə uşaqlıqda yaşadığım, nə bilim, evə qayıdım məsələn də, keçmişinizdə bir özləm, nostalji hisslər. Bəlkə uşaqlıqda və yaxud da qrup yoldaşım ola bilər, sinif yoldaşım ola bilər, keçmiş sevgilim ola, keçmişində mənim yanımda olan insanlarla əlaqə saxlayım. Bax, belə bir gizli bir özləm hissi yaşayacaqsınız. Gizli bir nostalji hisslər də yaşaya bilərsiniz. Yaz aylarında xüsusilə də hak etdiklərinizi də alacaqsınız. Məsələn, işdən ayrıldığınız, çıxdığınız, haqqınızı ala bilmədiniz, alacaqsınız. Düşmənçilik elədilər, yolunuzu kəsdilər, maneələr elədilər, pulunuz qaldı, alacaqsınız. Sizə haqsızlıq olunan nə var idisə, sizinlə rəqabətə yoran hər nə, bununla üzləşib yönünüzü təyin edəndən sonra, sanki vaz keçəndən sonra, sanki başqa bir yönə hərəkət edəndən sonra sizin üçün haqq edişlərinizi almaq üçün almağa başlayacaqsınız. Daha sonra nə olacaq, nə baş verəcək? Ev dəyişikliyi ola bilər, yer dəyişikliyi ola bilər, başqa bir evə köçüd eləmək ola bilər. Çox xeyirli bir şəkildə bir yerə istirahətə gedə bilərsiniz. Məsələn, bir ev tuta bilərsiniz bir yerdə, həmin evə gedə bilərsiniz. Xeyirli bir məqsədlə ev ortamında, ev və məsafələrin gündəmə gəlməsi, başqa uzaq məsafədən bir ev alınması, satılması məsələləri gündəminizdə olacaq. Yeni bir təhsil ala bilərsiniz, yeni bir təlim ala bilərsiniz. İş həyatı ilə bağlı daha dəqiq, nə istədiyini bilən mövqeyə keçəcəksiniz. Təxminən 8 həftəlik bir dönəm, 8-li zaman içərisində daha çox artıq yaz aylarının tam ortalarından etibarən belə bir məsələ olacaq. Artıq öz üzərinizi çalışmağa başlayacaqsınız. Sanki bu hak edişlərinizi alandan sonra sizə bir güc gələcək, bir enerji gələcək. Başlayacaqsınız nələrləsə artıq məşğul olmağa, nələrsə və bu sizə çox uğur gətirəcək. Çünki həyat yoldaşınızın vəzifə artımları ola bilər, evlilər varsa, həyat yoldaşınızdan dəstək ala bilərsiniz. Oğlaq, boğa, qız bürclü və qoç, şir, ox atan enerjili birilərlə əlaqəyə keçə bilərsiniz və evlənmə və yuva, böyümə, inkişaf eləmə, yurd yuvaya sahib olma, evliliyə doğru addımlar atma, birilərinin sizin üçün xüsusilə də ev almaq istəyənlər var, xüsusilə də evin böyüsün deyənlər var, xüsusilə evimdə huzur istəyirəm deyənlər varsa, uşaqlarım olsun deyənlər varsa, evinizi daha da böyütmək üçün imkan olacaq. Kimlərsə ev alacaq, kimlərsə evinə yeni biriləri gələcək, yəni ki, hamiləlik xəbərləri ola bilər. Amma maddiyyat
ön planda olacaq, pul ön planda olacaq, rahatlıq ön planda olacaq, maddi yüksəliş ön planda olacaq və sanki bunun üçün yeni fürsətlər doğacaq. Yəni ki, məsələn, elə bir iş təklifi gələcək, bu sizi maddi yüksəlişə doğru aparacaq. Elə bir insanla tanış olacaqsınız ki, o insan sizə ailə və yuva olacaq. Yəni bir sözlə gözəl başlanğıclar və fürsətlər olacaq sizin üçün. Daha sonra, bu arada şəxsi baxım istəyirsinizsə, ki sizi nələr gözləyir bilmək istəyirsinizsə, o zaman şəxsi baxım üçün müraciət edə bilərsiniz. Çox gözəl. Nələr olacaq? Ola bilər Oğlaq Boğa qız bürclərinə təkliflər gələcək və Oğlaq Boğa qız bürclərinə bəzi təkliflər gələcək. Həyatınızda bu insanlar daxil ola bilər. Müəyyənsə nələrsə qatacaq. Həyatınıza yalan, riyakarlıq, dolandırıcılıq, sizi aldatmaq istəyənlər, yalandan yön verənlər, hamısı, hətta ola bilər ki, kimsə sizə yalandan bir, gəl bu filan işi görək, mən sənə xoşum gəlir. Baxın, burada bəylər də baxır deyə umanında. Və də bir xanımdır, gəl mən sənə filan şey. Hamısının, bütün növ yalanların hamısının üstü açılacaq və həyatınızdan çıxıb gedəcəklər. Ondan sonra siz rahatlayacaqsınız. Kupa dokuzlusu və aşiqlər kartı. Rahat. Həyatım nə gözəldir. Həyatım nə qədər mən rahatam. Necə mən xoşbəxtəm. Bu qədər xoşbəxt olunacaq. Nələr elədim görəsən ki, mən bu qədər xoşbəxt oldum deyəcəyiniz bir zaman olacaq. Və ola bilər ki, münasibətlərlə bağlı şəfalanmalar alacaqsınız. Müəyyən barışıqlar olacaq. Biraz burada belə bir şey var. Hər zaman özünüzlə tək qalmaq, özünüzə vaxt ayırmaq, meditasiyalar eləmək. Konkret olaraq burada deyir ki, 9 rəqəmi ilə bağlı. Meditasiyalar çox elə. Özünlə baş-başa daha çox qal. Münasibət şəfalanmaları çox elə. İkili münasibətlər və daha çox vaxt ayır. Və bir kart daha çəkdim. Müəyyən ziyafətlərə hazır ol, əyləncəyə hazır ol, xoşbəxt keçəcək günlərə hazır ol, əyləncələrə özünü hazırla, paltarları al, ruhunu yüksəlt və bunları yaşamağın artıq, yenə deyirəm, 3-cü aydan başlayaraq, elə 3-cü aydayıq. Mən deyərdim aprelin ortalarından başlayaraq həyatınıza hər şey qaydasına düşməyə başlayacaq. Təbii ki, bilirsiniz ki, mart ayının 14-ü bir dolunayımız var, qanlı ay tutulmasıdır. Əslində onun adı qanlı olmasının səbəbi günəş şüalarına görə, yansımaya görədir müəyyən qədər. Yəni burada belə qorxulu qan falan heç nə yoxdur, narahat olmayın. Sadəcə bu mart ayı bizə deyəcək ki, lazım olmayanları atsan, qorxularını atsan, narahatlıqlarını atsan. Bunlar hamısından mən sənə o qədər gözəl bir şey verəcəm ki, yəni bir növ sizi təmizləyəcək mart ayı. Birinci dəstəmiz çox pozitiv gəldi. Giriş hissəsi biraz ağır idi, amma sonrası çox pozitiv gəldi. Gəlin ikinci dəstə. Özünüzü niyyət eləyin, istəklərinizi niyyət eləyin, arzularınızı niyyət eləyin və mart ayı bu dəstəni seçənlər üçün necə keçəcək? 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 Baxaq. Psixoloji olaraq demək olar ki, həmən müəyyən problemlər ikinci dəstədə də var. İndi burada nələr var? Burada belə bir durum var. Hal-hazırda xüsusilə xanımlar özünüzü müdafiə mövqeyindəsiniz. Sanki sizə doğru biraz siz necədir? Ümidsizlik və qorxularınız da var. Özünüzü müdafiə eləməyə çalışdığınız durumlar da var. Bəziləriniz burada iki qrup var hətta deyəlim. Bəziləri hal-hazırda yaxşı bir yerdə oturublar, işlərini, güclərini qorumağa çalışırlar, münasibətlərini qorumağa çalışırlar və savaş verirlər. Enerji olaraq təşvişdədirlər. Digərləri isə mən neyniyim? Nə qədər eləyirəm alınmır, düzəlmir, olmur, gözləyirəm, amma artıq yorulmuşam, tükənmişəm. Bu enerjilərdə ola bilərsiniz. Hal-hazırda qərarsızlıq və sükunət enerjisi var. Bəzilərinizdə belə deyib, bir şey eləmək lazım, bir hərəkətə keçmək lazımdır, amma ertələyirsiniz. Durumu hələ ki saxlayırsınız, bilmirəm neyniyim, bu anımda əlimdə olana itirmə qorxum var deyirsiniz.
ya səhv eləyərəm, qorxum da var deyirsən, bir mövzu var və həmin mövzuda hərəkət eləmirsiniz, həyatınızı dondurmuş və askıya almış durumdasınız. Qərarsızlıqlar sizi çox yorub, hansı yönə hərəkət eləyəcəyinizi konkret olaraq bilmədiyiniz bir dönəmdən keçirsiniz. Ola bilər ki, hal-hazırda yaxın bir zaman içərisində qərarsızlıqlarınızın, sizi narahat edən durumları geridə buraxmaq adına bəzi qərarlar verəcəksiniz. Nə deməkdir? Bir yer dəyişimi ola bilər, bir durum dəyişikliyi ola bilər, amma çətin də olsa bu haqda artıq siz düşünməyə başlayacaqsınız. Vaz keçmək gərəkdiyini, bir şeyləri geridə buraxmalı olduğunuz, bəlkə evinizi, bəlkə işinizi, bəlkə ortamınızı, hansı mövzularda ki hiss edirsiniz ki, məsələn, orada savaş verirsiniz və qərarsızsınız, həmin mövzuları geridə buraxmaq və bir dönəmi özünüz üçün bağlamaq qərarına gələcəksiniz daha sonra. İlk öncə ola bilər ki, peşmançılıq dolu mesajlar ala bilərsiniz birilərindən, xüsusilə qoçlardan, şillərdən, ox atanlardan. Mən çox peşmanam, sənsiz olmur, alınmır deyə bilər və yaxud da bu insan, bu enerjilər, bu gücdə olmaya bilər, amma yəni hələm-hələm üzr istəməyən bir xarakterdə olan bir insandan siz üzr təklifi görəcəksiniz. Bəzi ikili münasibətlər, hansı ki onlar yaralıdırlar. Yəni ki, məsələn, baxın, bir münasibətdir, hansı ki siz bir-birinizi çox incitmişsiniz. Yəni, siz ona acıq sözlər demişsiniz, o sizə deyib, artıq bir-birinizi, belə deyək də, çox yaralanmışsınız, bitməlidir, bitəcək də. Və xüsusilə də ailə ilə bir yerlərə getmək, ailə üzvləri ilə bir səyahət eləmək, ailə üzvlərini götürərək hər hansı bir yeni bir evə daşınmaq, burada sizin üçün də gözləniləndir. Və deyərdim ki, burada kartlar mənə deyir ki, xüsusilə də oğlaq buğa qızlar arasında xərçəngə görə balıqlar və torpaq və sular arasında böyük sevgilər yaşana bilər və ev almaq olacaq, burada da maşın almaq ola bilər, başqa bir məkana gediş ola bilər, bir pul gəlişi, pul xərcləmək, pulla bağlı bir şeylərin alım satımı da gözləniləndir. Amma yaralı olan münasibətlər, dağıdıcı, yəni bir-birinizə artıq dağıtmışsınız da, bir-birinizə ziyan vurmağa başlayırsınız, sisteminizə ziyan vurursunuz bir-birinizə. Burada bəzi bitişlər və sonlanmalar yaşanacaq. Daha sonra nə gözlənilir? Yaz aylarında sizin üçün əzizlərim. Uzağa getmək istəyirsinizsə, ölkə dəyişmək istəyirsinizsə, hal-hazırda deyir ki, müəyyən qədər önündə əngəllərin olacağını hiss eləyəcəksən ki, məsələn, böyük bir planın var, hədəfin var, çox böyük bir layihən var, biriləri mane olmağa çalışacaq, üçüncü şəxslərə görə alınmayacağını görə biləcəksən, şuuraltı qorxularınla üzləşəcəksən deyir. Hal-hazırda nədir səni yoran, nədir sənin önünü kəsən, kimlərdir, onları bir görəcəksən. Və onları gördükcə sən yüksələcəksən, sən güclənəcəksən və sənə bunları görmək və bu üçüncü şəxsləri tanımaq özgüvən gətirəcək. Bu özgüvən sənə gələndən sonra sən istər karyerada, istər də dolçaq tərəzi bürcü biriləri ilə sevgi yaşaya bilərsən. Ola bilər karyera həyatınızda oğlaq buğa qız bürclərindən, sevgi həyatınızda isə hava enerjisindən dəstəklər ala bilərsiniz. Amma bunun öncəsində deyir ki, sənin sanki önündə bir əngəllər olacaq. Sən sanki irəliləməkdə bir tık yanılacaqsan. Deyəcəksən, mən axı belə planlamışdım, axı mən filan ölkəyə gedəcəkdim, filan işi görəcəkdim, filan bizneslə məşğul olacaq. Niyə məndə alınmadı? Uzaq məsafə işləri alınmadı, böyük hədəflər alınmadı. Krizli bir dönəm olacaq. Çünki burada deyir sənin hal-hazırda videonun başında dediyim kimi həyatında baş verən narahatlıqlar sənin daxili yansımalarınla üzləşəcəksən deyir. Biraz qorxular, xüsusilə sizi çarəsiz buraxan, özünüzə güvəninizi, özünüzə o mövzularda güvənmirsiniz qəti şəkildə ki, mən bunu eləyə bilmərəm. Bunlarla bağlı bir savaş verməyiniz olacaq. Yeni pul kanalları kəşf edə bilərsiniz, tapa bilərsiniz. Həyəcanlı və belə deyək də, elə işlərə əl atacaqsınız ki, indiyə kimi heç kəs ona əl atmayıb və ya da siz ilk dəfədə biraz risk almalı olacaqsınız, hətta deyərdim ki, və
Amma bir şey var sizdə. Savaşı seçən bir aqressiv ruhunuz var, bir savaş ruhunuz var və biraz rəqabət çəkirsiniz özünüzə. Çox enerjik və biraz da aqressiv şəkildə başlayırsınız hadisələr. Yəni ki, məsələn, savaşaraq, mən bunu sübut eləyəcəm, mən bunu göstərəcəm, mən bunu eləyəcəm. Bu belə bir enerji ilə başlayırsınız. Ona görə həyatınıza rəqabət dəvət eləyirsiniz. Yeyib içmə məclislərində çox olacaqsınız. Biraz burada alışqanlıqlarınıza diqqət edin. Yəni içki alışqanlığı ola bilər. Ola bilər ki, bir insanla həyatınızı birləşdirərsiniz ki, amma o insan evli ola bilər. Şeytan kartını verir. Deyir, sənin üçün əyləncə, sənin üçün gözəl bir şey, sənin üçün xoşbəxt bir şey, sənin üçün çox rahat. Yəni, sən deyirsən ki, bu oldu, fisildə mənim daha dərdim yox. Deyəcəyin şey sənin bağımlılığın ola bilər və yaxud orada sənin bir bağımlılığının aslı hala gələ bilərsən. Biraz ehtiyatlı olmağında burada fayda var. Çox yeni dəyişikliklər gözlənilir, çox böyük yeni fürsətlər olacaq, hamiləlik xəbərləri, möcüzəvi, gözlənilməyən dəyişikliklər olacaq, yeni bir insan tanışlıqları gözlənilir. Xüsusilə qoç, şir, ox atanlar, dolça tərəzilərin enerjisi daha basqındır. Çünki burada enerjilər hamısında əlində qılıncla irəliləyir, hərəkət eləyir, nə isə həyatına çəkir, savaşır və s. Sadəcə daxildə yatan biraz əsəb var, biraz aqressiya var, biraz özgüvənsizlik var. Bunlarla işləyin ki, əzlərim. Məsələn, baxın, buradan bura gələcəksiniz, düzdürmü? Buradan bir yox, bura gələcəksiniz. Sizin aqressiyanız, əsəbiniz, negativ enerjiniz. Burada negativ enerji təkcə göz nəzərdən söhbət getmir. Məsələn, sizin içinizdə birinə hirsi qalıb. Siz ona sübut eləməyə çalışırsınız. Qorxu içərisində başlayırsınız. İçinizdəki ayalıq, mən bunu düz eləyəcəm və s. Hisslər, yəni rahat hisslərlə başlamırsınız. Buradan bura gələnə qədər 50 dənə problem yaşayacaqsınız. Amma burada bir psixoloji seans alsanız, burada özünüzü tənzimləsəniz, bura rahatlıqla, hətta hoppanaraq da gələ bilərsiniz əzdən. Ona görə də zehninizlə işləyin, zehninizdə inanclarınızla işləyin. Baxın, görün nələrə inanırsınız. Baxın, görün nə yaratmışsınız ətrafınızda. Həyatınızda üzüntü var, kədər var. Niyə yaratmışsınız bunu özünüzə? Gəlirəm 3-cü dəstəyə. 3-cü dəstəyə niyyət eləyənlər. Oy, kartım biri düşdü. Üçüncü dəstə. Yaz aylarında nələr yaşayacaq? Üçüncü dəstə. Yaz aylarında nələr yaşayacaq? Üçüncü dəstə. Yaz aylarında nələr yaşanacaq? Baxaq. Yaz aylarına niyyət edirəm. Şeytanla başladıq. Üçüncü dəstə. Ola bilər ki, hal-hazırda üzərinizdə dərin bir ağır enerji var. Yəni ki, siz düşünürsünüz ki, mən çıxa bilmirəm, amma çıxacaqsınız. Ola bilər ki, cadu var, ola bilər ki, çox ağır enerjilər var hal-hazırda. Çıxa bilmirəm bu vəziyyətdən, üzerimdəki yükləri ata bilmirəm deyirsiniz, amma narahat olmayın. Bu durumdan qurtulacaqsınız. Xüsusilə də iş həyatı ilə bağlı, karyera həyatı ilə bağlı niyyət eləmişsinizsə bura gələndə, İşinizlə bağlı dəstək görəcəksiniz yuxarı vəzifəli insanlardan. Taleyinizdə köklü dəyişikliklər baş verəcək. Taleyinizi dəyişəcək insanla və insanlarla tanış olacaqsınız. Yüksək rütbəli insanlar həyatınıza gələcək. Hak edişlərinizi, pullarınızı alacaqsınız. Qadınlar bəylərdən, bəylər xanımlardan dəstəklər alacaqlar. Əlinizdə lazım olan bir vəzifə yüksəlişinin pulu gələcək. Bir şeylər qeyd eləyəcəksiniz və hədiyyə alacaqsınız. Bir şeyləri həll eləyəcəksiniz və hədiyyələr alacaqsınız. Yəni hal-hazırda var olan bir enerji, ağır enerjiniz varsa narahat olmayın, bunu atlatacaqsınız, necə deyərlər. Xüsusilə də dediyim kimi, yay aylarında vəbşi sizin üçün daha gözəl olacaq hər şey. Uzaq məsafədən təklif ala bilərsiniz. Sizdən başqa bir məsafədən, məsələn bir layihə düşünmüşsünüz, bir şey düşünmüşsünüz zamanında, qalmışdı orada. Zaten Merkur retrosuna girir. Qalmışdı orada, fikirləşmişsiniz, beyninizdə bir şeylər qurmuşdunuz, addım atmışdınız, atmamışdınız. Oradan bir addım gələ bilər. Amma bir növ bu addım gələndə belə qarşılaşırsınız. Yox, mən biraz küsmüşəm. Biraz gecikmisən. Biraz sizi nazlı görürəm bu addımın qarşısında və biraz daha qərarsız görürüm. Sanki sizi bu təklifləri qəbul eləməyə qoymayan daxili bir qorxunuz və narahatlığınız var. Eyni zamanda sevgiyə də aid ola bilər. Bu uzaq məsafədən
birilərindən təklif ala bilərsiniz, sevgi təklifi. Amma deyir ki, sevgi təkliflərinə birli zaman içərisində hamısına qorxu ilə yanaşırsan. Yox, təkliyimi buraxmayım, qorxuram, itirmə qorxum var, sevgili olaram, ayrılaram, pis olaram, yıxılaram, məhv olaram, incinərəm və s. və s. və s. qərar. Bu doğru insandır, bu doğru insan deyilmi? Görməzdən gəlirsiniz. Və bu durumlarda sizdə bir yenilik olmur. Çalışın ki, bunun səbəblərinin üzərinə gedəsiniz. Evlilik təklifləri alacağınız bir dönəm olacaq. Xüsusilə yenə deyirəm, uzaq məsafədən gələn münasibətlər xeyirlidir əzizlərim. Bir çoxlarında belə bir şey olacaq. Keçmişdə üzdüyünüz, sizi üzən insanlar gələcək sizinlə barışmağa. Amma siz belə olacaqsınız. Yox, mən sənin o qədər incimişəm ki, sən qəbul edə bilmirəm. Səni görməzdən gəlirəm enerjisində olacaqsınız. Və hətta biraz aranızda soyuq savaşlar olacaq. Yenə də belə deyək də danışacaqsınız da, belə keçmişdən danışacaqsınız. Daha sonra burada bəzi xanımların xüsusilə də olduqca qərarsız olduğunu görürəm. Çünki yön təyin eləməlidirlər, hədəf qoymalılar, eləyə bilmirlər və bütün bu hədəfləri qoymaq üçün kainat sizi məcbur eləyəcək. Həyatınıza xaos çəkirsiniz və bu xaos nəticəsində siz bəzi insanlardan ayrılırsınız. Çünki ayrılmalısınız, öz xoşunuzdan ayrılmırsınız, öz xoşunuzdan təyin eləyə bilmirsiniz. Ona görə mübahisələrlə ayrılacaqsınız. Ona görə mübahisələr nəticəsində siz onlardan uzaq duracaqsınız. Və xüsusilə ikili münasibətlər biraz krizlidir. Sevgi münasibətləri biraz dalğalıdır. Çünki çox əsəbi davranırsınız, çox dalaşırsınız, çox qorxu içərisindəsiniz, hirsiniz keçməyib. İkili münasibətlərdə xüsusilə sizi bir sinirli görürəm, necə deyərlər əzizlərim. Daha sonra görək nə var burada. Ortamlarınızda dəyişikliklər ola bilər. Olduğunuz ortamlarda sanki kollektivdə və s. dəyişikliklər ola bilər. Mən həyatıma yenidən başlayıram, sıfırdan başlayıram deyə bilərsiniz. Yaxşı pullar qazanmaq üçün yollar, hədəflər belirləyə bilərsiniz və üzüntülərinizin öhdəsindən gələ bilərsiniz. Bu aralar əzizlərim, İlahi ədalət sizinlə olacaq maddi cəhətdən, amma nə etmək olmaz deyim sizə. Aqressiya ilə başlayan şeylərin sonu yaxşı deyil. Məsələn, bir şey əsəbləşərsiniz, evdən çıxarsınız, İraq olsun, başınıza bir hadisə gələr. Hirslənərsiniz, evdən çıxarsınız, minərsiniz maşına, gedərsiniz, bir qəza törədərsiniz. Və yaxud da ki, hirslənərsiniz, mən bunu eləyirəm, sabahdan dururam, bunu eləyirəm, düzgün deyil. Yəni, savaşla, əsəblə heç nə eləməyin. Əsəblə otursanız ziyan olacaqsınız da, belə deyil. Burada var olan hal-hazırda hissiniz və aqressiyalarınız, var olan qorxu və narahatlıqlarınız sizin tam da xoşbəxt olacaqkən önünüzü kəsən əngəlinizə çevrilə bilər. Yəni, nə qədər içinizdə varsa qəzəb, aqressiya, onu atın. Çünki bunlar sizin qabağınızda tam da rahat, aha evlənirəm, aha işimi düzəldirəm dediyiniz anda qorxu sanki üçüncü şəxslərdən gələn, düşmənlərdən gələn negativ enerji şəklində sizə gələ bilər. Yəni, belə deyək də, sizin həyatınıza gələ bilər. Kollektivinizdən xərçənglə balıq enerjili birilərini çıxarda bilərsiniz həyatınızdan. Bu arada onu da deyim. Nə qədər şəfalanıb təkliyə önəm versəniz, tək qalıb özünüzü vaxt dinləsəniz, o qədər siz şəfalanacaqsınız. Nə qədər özünüzə güvənsəniz, risk alsanız, amma bu riskləri alarkən özgüvənli bir şəkildə, sadəcə özünüzə odaqlı, sadəcə özünüzdə mərkəziniz sizsizdə, yəni dağınıq deyilsinizsə, o qədər yaxşı olacaqsınız. Nə qədər balansda olsanız, o qədər fürsətlər sizin olacaq, əzizlərim. Fürsətlər ayağınıza gələcək. Bəylər arasında bəzi işbirlikləri yarana bilər, bəylər arasında bəzi tamamlanmalar ola bilər. Maddi olaraq itirmə qorxunuz, bitəcək qorxunuz, bəzi sonlanmalar yaşana bilər. Nə deməkdir bu? Anidən var olan durum tamamilə sonlana bilər. Bitə bilər. Niyə görə? Çünki siz öncəsində bir qorxu yaşayacaqsınız. İndi bu olacaq, indi bu əlimdən çıxacaq deyəcəksiniz və həmin şey həqiqətən çıxacaq. Çünki burada deyir ki, qorxuların başına gəlir, eləmə. Və
Biraz yolunuzda da bağlılıq varmış kimi də hiss eləyirəm biraz düzü. Burada biraz negativ enerjilər də var. Biraz belə deyək də bir xüsusi düşmənçilik var. Geri planda sizi izləyənlər var. Sizin özünüzün ertələmələriniz var. Bir şeyləri başlayan kimi həyatınıza çəkdiyiniz negativ adamlar var. Hər şey yaxşı gedərkən önünüzə çıxan gözlənilməz maneələr var. Biraz irəliləyirsiniz, bir şeylərə başlayırsınız, sonra hər şeyi yarıda buraxmaq var. Yəni burada biraz səbəblər fərqlidir. Baxın, bəzi adamlar üçün bu sırf psixolojidir. Yəni ola bilər sizin özgüvənsizlik və ola bilər qorxularınız, ola bilər mükəmməlliyətçilik. Bax, mükəmməlliyətçilik ən böyük problemdir. Çünki heç kəs mükəmməl ola bilmir və amma mükəmməl olmağa çalışdıqca daha çox siz uduzursunuz. Çünki daha çox deyirsiniz ki, mükəmməl olsun, heç nə eləyə bilmirsiniz. Ona görə də əzizlərim, baxın, burada səbəblər fərqlidir. Biraz sizin enerjinizi və gələcəyinizlə bağlı bəzi hadisələr qarışıq, qaranlıq, biraz daha gecikməli hadisələr, gecikməli olaraq gözlənilir. Səbəblər yenə deyirəm, psixolojida axtarın, psixologiyanızda axtarın. Əgər özünüz tapa bilmirsinizsə, professional olaraq sizinlə məşğul ola bilməyim üçün konsultasiya yazılın. Konsultasiyadan sonra mən sizinlə tam olaraq canlı və yaxud da görüntülü olaraq danışırıq və sizinlə problemlərinizi müəyyən edirik ki, bu problemləri necə həll etmək olar. Bax, belə əzizlərim, özünüzə yaxşı baxın, fikirlərinizi yazmağı unutmayın.